Amma onun əfsanəvi ismi Elçin Əmirəslanovun memuarı azadlıqda ilk dəfə yayımlanır. Qobustan həbsxanasında ömürlük cəza çəkən siyasi məhbus, xüsusi təyinatlı polis dəstəsinin komandirlərinin Elçin Səmədoğlu Əmirəslanov xatirə janrına bir mətn yazıb. Redaksiyamız həmin xatirələri müəllifin dəstək xəttini qorumaqla yüngülvari redaktiva düzəlişlə ixtiyarınıza təqdim edir. Elçin Əmirəslanov 1996-cı il dekabr ayının 12-sindən həbsdədir. Məhkəmə onun barəsində 1997-ci il noyabr ayının 28-sində ölüm hökmü çıxarıb. Sonra bu hökm ömürlük azadlıqdan məhrum etmə cəzası ilə əvəz edilib. Elçin Əmirəslanov və onun iki amancı yoldaşı Avropa Şurasının və yerli hüquq müdafiəçilərinin siyasi məhbus siyahısında olsa da, onları nədənsə hələ də azadlığa buraxmırlar. Bu xatirələrdə Əmirəslanov onun həyatında kəskin dönüş nöqtəsi olan erməni təcavüzünə qarşı mübarizəyə qoşulmasını müxtəlif əməliyyatlara nəql edib. Əmirəslanovun yazıları azadlıqda işıqlanır. Arzu edirik ki, onun və digər siyasi məhbusların özlərini tezliklə azadlıqda görəcəyik. 1988-ci ildə Qazax Axstafa bölgəsində vəziyyət göründüyündən çox ağır idi. Bizim hərbi xəritədə kvadrata böldükdə Qazax Ermənistanın 3 rayonu ilə sərhəddir. Sərhədin uzunluğu 168 kilometrdir. Yəni tək Qazax, Bird, İzavan, Nöyənbəriyan rayonlarına müqavimət göstərməli idik. Sərhəd dağlıq hissədən ibarət idi. Hündürlükləri ələ keçirib saxlamaq, müharibəni udmaq deməkdir. Bunları mən başa düşürdüm. Azərbaycan-Ermənistan müharibəsinə qədər mən bir müharibəyə yaşamışdım. Qazaxın şimal-qərb hissəsində 1-ci və 2-ci şıxlı Nöyənbəriyan rayonunun Kəndərlə sərhəddir. 30-40 km qərbə İncədərəsi, Aslanbəyli, Kəmərli, İncəli kəndləri də Nöyənbəriyanın Kəndərlə sərhəddir. Sərhəd boyu qərbə gəldikdə Daş Salahlı kəndi Nöyənbəriyanın Cod kəndi ilə sərhəddir. 25-30 km qərbə çəkildikcə sərhədlər daralırdı. Bağanis ayrım, yuxarı Əskibara, aşağı Əskibara, erməni kəndlərinin əhatəsində yerləşirdi. Qurçu ayrım, Fərəhli, Məzəm Xeydrim kəndlərinin elə yerləri vardı ki, sərhəd tamamilə yox idi. Qızıl Xazlı cənubi qərbə çəkildikcə, Böyük Cəfərli, Soflu, Barxudarlı kəndləri də İcevan rayonunun kəndləri ilə bitişik idi. Axstava tərəfdən və Qazaxın Axköynək, Daxkəsəmən, İcevan və Bəl rayonlarının Dələkəndə və Paravakal kəndləri ilə sərhəd idi. Yuxarı göycə Bed rayonunun kəndləri ilə sərhəd idi. 1988-ci ilin payızından Ermənistan-Azərbaycan türklərinin köçü başlamışdı. Onu da bildirim ki, Bakı-İzivan dəmir yolundan başqa Qazaxdan keçən Böyük Trasa İzivanından keçib Dilcanda Ermənistanın canub-qərb şərq hissəsində yollar açılırdı. İlk köç İzivan rayonunun kəndlərindən başlamışdı. Sonra Qiravakandan Saralı-Qusarı kəndlərindən Azərbaycanlar döyüşüb, öldürülüb, qovulurdular. Biz qaçqınları İzivanda Qazaxın ayı postunda qarşılayıb, oralarda nələr baş verdiyindən xəbər durdu. Məsələn, uzun talada bir ailəni maşın içində yandırmışdılar. Qızlara, gəlinlərə sataşmışdılar. Bu mövzuda çox yazmaq istəmirəm, çünki gələnlərin hərəsi bir üzrə işgəncə görmüşdülər. 1988-ci ilin dekabrında Spitak Lennakanda zəlzələ baş verdi. Buna görə bir neçə ay sakitlik hökm sürdü. 1988-ci ilin sentyabrından mən könüllü hərbi birləşməyə rəhbərlik etməyə başladım. Çətinliklə silahlar əldə edirdik. Mənim dəstəmdə olan döyüşçülərin çoxu Əfqan veteranlar idi. Məmmədov Yaşar, Şahbazov Elxan, Zahid, Rəşad və başqaları. Atam uzun illər Daxili İşlər Nazirliyində işləmişdi. Özü 1941-45-ci illərin, yəni 2-ci Dünya Müharibəsinin veteranı idi. Onun sayəsində mən və qardaşım kiçik çaplı silahların çox növündən istifadəni öyrənmişdik. Evimizdə də bir neçə nəfəri silahlandırmağa imkan vardı. Biz silahlanmağa başladıq. Gürcüstandan, Qaraçöpdən, Qafqaz Qivvayinli Akruqun Vizani bazasından silahlar əldə etdik. Qazaxın bütün imkanlı adamları bu məqsəd üçün bizə maliyyə cəhətdən kömək edirdilər. Qardaşım İlqar Əmirəslanov o zaman ticarət mərkəzinin müdürü idi. O da bizə maliyyə kömək edirdi. Bununla bərabər o həm də döyüşürdü. Bu barədə Etibar Qasımovdu xatırlamalıyam. O da bir ticarətçi idi və bizə çox kömək edirdi. Nüsrət Budaqov, Tariyel Salihov, Ədalət Ələmdari, Zakir və başqaları, İdarə, müəssisə rəhbərləri vəziyyəti başa düşərək bizə kömək edirdilər. 1988-ci ilin noyabrında 60 nəfərlik bir rota tam silahlanıb döyüşə tam hazır idi. Öz şəxsi maşınımızla hərəkət edirdik. Sərhəd kəndərində özünün müdafiə batalyonları yaratmışdı. Aşağı Əskibarada Fazil Fərid oğlu Əliyev, Bəxtiyar İsayev könüllülərə rəhbərlik edirdi. Onları silahlandırıb
yuxarı və aşağı əsbaranın müdafiəsini qurmuşduq. Bütün hündürlüklərdə səngərlər qazılmışdı, bağlı atəş nöqtələri yaradılmışdı. Məzəmdə Telman və Fəhlivan kənd sakinlərinin özünü müdafiə dəstələrinə rəhbərlik edirdilər. İncə dərəsində Sabir, onun oğlu, bir də Səməd kənd özünü müdafiə dəstəsinə rəhbərlik edirdi. Ağköynək özünü müdafiə dəstəsinə Hüseyn rəhbərlik edirdi. Bala Cəfərli, Böyük Cəfərli də Məzahir və onun qardaşı Rəhim rəhbərlik edirdi. ...1988-ci ilin sonunda biz bu sistemi qurmuşduq. Bütün komandirlərə silah-sursat, ərzaq və başqa köməklər edirdim. Hansı kətdə döyüş gedirdi, həmin rəhbərlik etdiyim rotayla oraya yollanırdıq. 1989-cu ildən erməni tərəfi açıq frontal döyüşlərə başladı. Kristal arazan raketlərindən istifadə edirdilər. Sərhəd kəndlərinin dil sakinləri öldürülürdü. Biz artilleriyadan istifadə etmirdik. Çünki yoxumuz idi. Məcburiyyət qarşısında gözlənilmədən hücum edib, artilleri qurğularını ya minalayırdıq, ya da özümüzlə götürürdük. Məsələn, Qala Cəfərlidə hündürlüyə gizli hücum edib, 100 mm'lik artilleri qurğusunu ələ keçirdik. Gətirmək çətin olduğundan, qurğunu və yanındakı binanı minalayıb partlatdıq. Bu dövrdə Rövşən Cavadov tez-tez Qazaxa gəlirdi. Silah, sursat barədə biz ona köməkli edirdik. Onlar Laçın istiqamətində vuruşurdular. Münasibətimiz çox yaxın idi. Bir neçə dəfə bir yerə döyüşdə olmuşduq. O, hərbi sahədə mənim nəyə qadir olduğumu yaxşı bilirdi. Bir müddət sonra Rövşən Cavadov Respublika Amonuna rəis təyin edildi. Həmin vaxt mən Qazaxda, Əfqan Veteranlar Cəmiyyətində, İspalkomun nəzdində şöbə rəisini müavir edim. Əfqan Veteranlar döyüşçülərinə komandirlik edirdim. Rövşən Cavadovun biz Amonuna işə girdik. Bizi xüsusi təyinatlı polis dəstəsinə qəbul etdilər. Daxili İşlər Nazirliyinin əmri ilə məni Qazax, Ağstafa, Gədəbə bölgəsinə polis dəstəsinə komandir təyin etdilər. 1990, 91, 92-ci illərdə Qazax sərhədlərində açıq döyüşlər başladı. Ermənistandan yerləşən Rus hərbi hissələri keçmiş SSR-nin bütün növ silah arsenalından istifadə edirdilər. 1991-92-ci illərdə yuxarı və aşağı Əskibara, Məzəm, Qızılxacılı, Xeyrimli, Qurşu ayrım istiqamətində gedən döyüşlərdə Rus və hərbi erməni birləşmələri idi. Biz tərəfdən isə xüsusi təyinatlı polis dəstəsi və könüllü birləşmələri idi. Tez-tez böyük qüvvələrlə hücuma keçirdilər. Aylarla döyüş davam edirdi. Götürdüyümüz əsirlər hamısı eyni sözü deyirdi ki, Gürcüstanla Azərbaycanın yolunu bağlamaq istəyirdilər. Bu döyüşlərdə hər iki tərəf çoxlu itkilər verirdik. Döyüşçülərimiz son nəfəsə dək dayanırdılar. Şəhidlər: Enallı Oqtay, Əmirsonov Şəmistan, Cəfarov İslam Yusifoğlu, Hacı Muradov Qaratel Şəmiqızı, Əskərov Mərdan Məhəmmədoğlu, Məmmədov Surxay, Aliyev Alı, qəhrəmancasına vuruşanlar və yaralananlar: Bəlməmədov Rüfət, qolunu itirdi, Əskərov Müslüm, 2-ci qrup əlil, Həsənov İlham, Gəncəliyev Allahverdi, Bayramov İsmail, Əhmədov Nadir, Vəliyev Babək, Əhmədov Şahin, Rüstəmov Rəhman, Əliyev Fəzail, İsəyev Bəxtiyar, Qasımov Yaşar, Məmmədov Yaşar, Zahid, Cəfarov Vilayət, Əhmədov Sərxan, Əskərov Kəsəmən, Əskərov Müslüm, Tanrıverdiyev Ramiz Mübarizoğlu, Qurbanov Rüstəm, Budoqov İlxan, Mustafayev Şahid, İsəyev Hüseyn, Əliyev Hüseyn, Muradov Rəşid, Ömərov Vilayət, Qızıl Hazılda Məmmədov Kəmandar, Elbəy və başqa döyüşçülər ermənilərə qarşı müqavimət göstərirdilər. Qüvvələr nisbəti fərqli olduğuna görə özünü müdafiə dəstələri dağa çəkilməli olmuşdular. Biz Məzəm istiqamətindən onlara köməyə getdik. Erməni-Rus birləşmələrini kətdən çıxardıq. Heç vaxt yadından çıxmaz. Hücum zamanı güllə Tanrıverdiyev Ramizin ağız nahiyəsindən girib boynundan çıxmışdı. Bir neçə nəfər onu xəstəxanaya aparmaq istəyirdi. O isə etiraz edirdi ki, döyüşü saxlamayın, mən tək gedəcəm. Və elə də etdi. Allah onun ruhunu şad eləsin. Ermənilər qışqırırdılar ki, Oman yekal. Biz sözləri Ağdərədə Coranboyda adında eşitmişdik. Onlar bizi formamızdan tanıyırdılar. 1993-cü illərdə Bala Cəfərlidə, Ağköynəkdə də ağır döyüşlər gedirdi. 1992-ci ildə Qrad qurğusu ilə Qazaxın mərkəzini vurmağa başladılar. Biz Əskibara istiqamətindən bir rota çıxıb, Ağköynək özünü müdafiə komandiri Qartal Hüseyn olan rota ilə birləşdik. Kəşfiyyat məlumatını əldə etdikdən sonra gözlənilmədən gizli surətdə həmən qrad qurğularının arxasına keçdik. Artilleriya raşotlarını məhv etdik və Ballıqaya istiqamətində yüksəkliyi ələ keçirdik.
Provokar yaşayış məntiqəsi bizdən aşağı olduğu üçün üstünlük bizdə idi. Demək olar ki, orada daş üstə daş qalmadı. Qazaxa düşən mərmilər, raketlər neçə ailəni məhv etmişdi. Həmin vaxt biz tərəfdən də, erməni tərəfdən də itkilər olmuşdu. Onu da bildirim ki, dağ kəsimində könüllü batalyona Alik rəhbərlik edirdi. Onlar da vuruşurdu. Həmin vaxt İsa Sadıqov Qazaxda yerləşən briqadaya komandir təyin olunmuşdu. Qazaxın müdafiəsində onun çox əziyyəti var. Mən hər şeyi uzun-uzadı yazmaq istəmirəm. İsa Sadıqovla birlikdə çox əməliyyatlar keçirmişdi. Soyuqulada yerləşən hərbi hissənin komandiri Kazım Mübariz, onun müavini Mustafayev Ceyhun və rəhbərlik etdikləri hərbi hissə döyüş vaxtı bizə kömək edir və yaxşı vuruşurdular. 1993-cü ilin qışında yuxarı göysədə erməni və rus hərbi birləşmələri gecə vaxtı gözlənilmədən bizim pozisiya raşotları öldürüb yüksəkləri ələ keçirmişdilər. Axıstava təhlükə altında idi. Rəhbərlik etdiyim Amon, İsa Sadıqovun rəhbərlik etdiyi briqadanın batalyonu, onun komandiri Dilqəm birgə əməliyyat hazırladı. Qazax Axıstavanın bütün rəhbərləri Göyçə kəndində idi. Əks hücum başlandı. Artilleriya bateriyasının rəisi Ərastun və İsa Sadıqov təxminən 40 dəqiqə ermənilər olan yüksəkləri atəşə tutdular. Əks hücum başladı. Həmin yüksəkləri geri aldıq. Bir dənə erməni BMP-1 vurmuşdu. Bizim işimiz Qazaxda briqada yaranından sonra bir qədər yüngülləşmişdi. İsa Sadıqovla belə qərara gəlmişdik ki, haransa götürmək lazım olanda Amondan istifadə edərik. Hansı döyüş bölgəsində çətinlik olurdusa, Amondan orada istifadə olunurdu. İndi mən sərhəd bölgəsində ancaq raşotları saxlayırdım. Yəni SPG-9, Pituz, Binomiyot, Batareya, Zenit Palamiyotu, SVD və Kiçik Kəşfiyyat Qrupu, BMD Maşın. Belə olan halda Amonun yarısı dincələ bilirdi. 1992-ci ilin yayında bala zəfərlə döyüşlər gedirdi. Bizi oraya çağırdılar. Ermənistan tərəfdən bütün atəş nöqtələrini məhv etmək lazım idi. Bunun ötəsindən gəlmək çox çətin idi. Rəhim adlı milis işçisi bizə bələdçilik edir və həm də bizlə bərabər vuruşurdu. Bir neçə atəş nöqtəsini məhv etdikdən sonra ermənilər tərəfdən 2 ədəd Mi-8 vertolyot qalxdı. F-8 raketləri ilə bizi atəşə tuturdular. Vertolyotların qanadında SSR yazılmış, eyni zamanda ulduzlar var idi. Biz vertolyotlara döyüşürdük, Amonun döyüşçüləri və yerli döyüşçülər əsir qəhrəmanlıq göstərirdilər. Elə bu vaxt bir nəfər yaxınlıqda qışqırdı. Rəbiyata, şıdıvı dələydi, eti, jənaşi. Sonradan bildim ki, bu oğlan Moskovski Komsomol qəzetinin jurnalistidir. Bu döyüş haqqında Moskovski Komsomolda məqala çıxmışdı. Həmin məqalanın adı Vayna Vedengradnikov idi. Sonradan həmin qəzeti post vasitəsilə bizə göndərmişdi. Döyüş dayanından sonra Bala Zəfərlidən yuxarıda, İzevan arasında maşın hərəkətləri qeydə aldı. Kəşfiyyat xəritəsində o ərazi Setvi Qaradok idi. Mən deyə bilmərəm nə qədər ərazini enerjili təmin edir, ancaq içərdə 5-6 dənə böyük transformatorlar və pult upravleniya otağı var idi. Növbəti günün axşamı biz Rəhmin köməli ilə oraya daxil olduq. Ərazini tamamilə minaladıq və partlatdıq. Doğrusu, müqavimət göstərən olmadı, çünki ora mülki obyekt idi. İçəridə növbətçi elektriklər var idi. Səhəri gün mən hadisə barədə Rövşən Cavadova məruzə etdim. Hər əməliyyatdan sonra biz mükafatlandırılırdıq. 1992-ci ilin yayında Daxili İşlər Naziri İskəndər Həmidovun əmri ilə biz Gədəbəyə dislokasiya olduq. Başkəndi ermənilərdən təmizləmək lazım idi. İsa Sadıqovun artilleristləri də gəlmişdi. Biz Baxçıda dislokasiya olduq. Onu deyim ki, Gədəbəydə mənə tabi olan bir tağım amonçu var idi. İsa Sadıqovun və başqa köməkçi qüvvələrin artilleriya hazırlığı gedirdi. Başkəndi atəşə tuturdular. Biz Malakan bələdçinin köməyi ilə İvanovka kəndindən keçərək arxa yolla Krasnoselski tərəfdən çayı keçdi. Ermənilərin yeganə keçid yolunu tutdu. Onlar rus texnikalarının köməyi ilə avtobuslarla bizim üzərimizə çıxırdılar. Biz də onları atəşə tutduq, hətta bir avtobuslarını da yandırdıq. Axşama yaxın Başkəndi ələ keçirdik. Bu uğurlu əməliyyata görə Daxili İşlər Nazirliyi və Müdafiə Nazirliyi tərəfindən bütün şəxsi heyət mükafatlandırıldı. Məxfi əməliyyatlar 1991-1994-cü illərdə Azərbaycan-Ermənistan, Gürcüstan-Ermənistan sərhəddi və Ermənistan daxilində aparılan məxfi əməliyyatlar. 1-ci İmir körpüsü əməliyyatı. Bu körpü Gürcüstan və Ermənistanı dəmir yolu ilə birləşdirir. Xram çayının üstündədir. Əməliyyatın iştirakçıları Əmir Əslanov, Rafət Amondo batalyon komandiri, Məmmədov Yaşar, Qurbanov Rüstəm, Bələdçi Əli Kiram. Daxili İşlər Nazirliyinin tapşırığı ilə mən, Rövşən Cavadov, Amonun ştab rəisi,
Şahmuradov Nizaminin otağında kəşfiyyat məlumatlarından sonra, yəni fotoşəkilləri araşdırandan sonra əməliyyatın gedişinin hərəkət qaydalarını planlaşdırmışdıq. Dəmir beton konstruksiyadan ibarət olan körpünün uzunluğu 80-100 metrdir. 4 qutu partlayıcı maddə bir neçə gün əvvəl Gürcüstan-Ermənistan sərhədində gizlədilmişdi. 1992-ci il ayında biz başqa bir millətdə olan anamın evində qonaq qismində dislokasiya olunmuşduq. Bir gün həmin evdə qaldıq. Səhər gün axşam hərəkətə keçdik. Körpünün yaxınlığında meşə masivində gizlənmişdi. Heç bir müqavimət yox idi. Yaşarla mən minaları körpünün altına yerləşdirdik. Şunuru çəkdik ki, meşə masivinə Rafət Gilin yanına aparaq. Elə bu vaxt körpünün üstündə bir nəfərin dayanıb bizə baxdığını gördük. Təxminən 10-12 metr yuxarıdan o bizə erməni dilində salam verdi və balıq barədə nəsə soruşdu. Bu ərazidə çox qarışıq millətlər yaşayırdı. Berzənlər, ermənilər, kürdlər. Yaşar erməncə ona cavab verdi. Biz ona yaxınlaşdıq. Ay ışığı altında hər şey aydın görünürdü. Onun ayağının altında qurşunlu atma tor var idi. Biz silahlı idi, tez bunu götürdük. Şunuru çəkdik, təxminən körpüdən 150-200 metr aralıya körpünü partlatdıq. Ermənini də öldürdük. Orada silahdan istifadə etmək olmazdı. Yaşar və mən bir neçə pısaq zərbəsi ilə onu öldürdük. Tez Gürcüstan və Ermənistan sərhədi boyunca öz sərhədimizə yaxınlaşdıq. Sərhəddə bizi 10-cu Yaşar gözləyirdi. Partlayış barədə Rusiyanın Astankino 1 kanalı Vremya proqramında xəbər vermişdi. Səhər gün axşam mən Nizami Şahmuradovla əlaqəyə girdim. O, hər şeydən xəbərdar olduğunu deyib, məni Bakıya dəvət elədi. Bakıya gedib partlayışdan əvvəlki və sonrakı fotoların bir nüsxəsini ona, digərini isə Rövşən Cavadov verdim. 1992-ci ildə İskəndər Həmidov, Qafqazda olan qaz kəmərlərinin yeraltı sxemini Rövşən Cavadov vasitəsilə bizə yollamışdı. Əmir vermişdi ki, Ermənistana qaz getməməlidir. Həmin sxemini gedib ermənilərin qaz şəhərini tapdıq. Nöyəmbəriyyən sərhədində təxminən 60-70 metr qaz borusunu sıradan çıxardıq. Əməliyyatda təxminən 30 amonçu iştirak edirdi, çünki ərazi çöllüydə idi. Orada dairəvi müdafiə qurmaq lazım idi. Budaqov Elxanla mən, Məmmədov Elçin hər 15-20 addımdan 1-2 metrə yaxın qazı minalayırdıq. Partlayışdan sonra dairəvi müdafiəni götürdük. Azərbaycan sərhədinə keçdik. Bir gündən sonra Rövşən Cavadova zəng elədim. Moskva xəbərlərindən hər şey bilirdi. Yenə də fotoşəkillərlə, raportla məruzəni Rövşən Cavadova və Nizami Şahmuradova təqdim etdim. Şula verilən noyembrin arasındakı çayın üzərində dəmir beton konstruksiyalı körpünün kəşfiyyat məlumatlarını əldə eləmişdik. Yaşar Məmmədov, Zahid, Baba, Hamlet 4 yeşil partlayıcını sərhəddə gizləməli idilər. Biz isə o tərəfə keçib əməliyyatı başa vurmalı idik. Heç demək, Gürcüstanın və Ermənistanın xüsusi xidmətləri Yaşargil izləyirmiş. Yaşargil Gürcü serial maşını hərəkət edirdi. Marnoliyə girəndə Gürcü və erməni bunları təqib edir, pusquya salır və atışma başlayır. Baba yerindəcə ölür. Digərləri yaralanır. Yaşarın yarası daha ciddi olur. Zahid də yaralanmağına baxmayaraq özünü suya atıb oradan qaça bildi və baş verənlər barədə bizi məlumatlandırdı. Mən də öz növbəmdə hadisəni Rövşən Cavadova məruzə etdim. Onun isə cavabı bu oldu ki, uşaqlar sağdırsa, nə olur olsun hücum edib onları xilas edin. Marnolda əməliyyatçı işləyən bir nəfərdən məlumat aldım ki, Ermənistan və Gürcüstanın xüsusi xidmət orqanlarının yaratdığı istintaq komissiyası sabah bizim yaralı uşaqlarla məşğul olacaqlar. Tapşırıq qəti və aydın idi. Əməliyyat aparıb Yaşargil oradan qurtarmaq. Rövşən Cavadov bütün əməliyyatı Bakıdan şəxsən nəzarət edirdi. Mən hər saat ona məlumat verirdim. Bakıdan vertolyot gəlib stadionda enərək gözləyirdi. Qazaxın Səhiyyə İdarəsinin rəisi Pənohov tapdıq da qırmızı körpüdə təcili yardım maşında gözləyirdi. Onu da bildirim ki, Qazaxın mərkəzi ilə qırmızı körpü arasında məsafə 40 kilometrdir. Yaşargilin saxlandığı xəstəxanə ilə körpünün arası təxminən bu qədər idi. İki qrup yaratmışdım. Birinci qrupda biz idik. İkinci qrupu isə xəstəxanadakı mühafizəni aradan götürmək üçün düşünmüşdü. Üçüncü isə Şula və Noyambrin arasındakı çayın üzərindəki körpünün partladılması əməliyyatı. İkinci qrup həm də Yaşarın arvadı ilə xəstəxananın içinə sakitcə girib, Yaşarı və Hamleti götürməli idi. İkinci qrupun birincidən xəbəri yox idi. Onlara belə baş salmışdım ki, heç bir müqavimətə rast gəlməyəcəksiniz. Gedin və sadəcə götürün. Onların 6 nəfəri silahlı idi. Biz birinci qrup olaraq xəstəxananın mühafizəsini cəld və sakitcə yığışdırdıq. Ora əsas yolla yox, gizli dağ yolu ilə gəlmişdik. İkinci qrup xəstəxananın həyata daxil olanda biz çıxdıq və mühafizəni təşkil etməyə başladıq. Onlar Yaşarla Hamleti götürdülər.
Qapılarda bir iki yerdə mina qoyub çıxdıq. Elə alındı ki, biz ikinci qrupu qırmızı körpüdə qarşıladıq. Yaşara ambulansa tibbi yardım göstərib vertolyotla Qazaxa. Oradan da Bakıya xəstəxanaya yola saldıq. Əsas məsələ, körpü qalmışdı, sərhədi keçmək çox çətinləşmişdi. Bizdə bir İncəli Mamet vardı. Dedi ki, o Rustavidə yol tikintisində mühəndis işləyib. Minalara otaya keçirməyə kömək edə bilər. Uzun müzakirədən sonra o gürcü seriya nömrəli asfalt daşıyan maşın gətirdi. Minaları maşına yükləyib, üzərinə tam dolana qədər şeybət döktü. Sonra sürücüyə və özünə nəql oduna yazdı. Bu üsulla sərhədi keçib körpüyə yaxın yerdə minaları boşaltdıq. Allahverdi Gəncəli ilə mən Azərbaycan-Gürcüstan sərhədini Ermənistana yaxın ərazidən keçdik. Çayın kənarında şeybənin altındakı minaları çıxarıb körpünün altına yerləşdirdik. Bu əməliyyat ucuz və riskli idi. Demək olar ki, minimum sığortamız belə yox idi. Bunlara baxmayaraq körpünü partlatmağa bacardıq. Yenə də əməliyyatdan sonrakı və əvvəlki fotoları raportlarla birgə Rövşən Cavadov və Nizami Şahmuradov təqdim etdim. 1993-cü ilin qışında Cavadovun əmri ilə mən və rəhbərlik etdiyim OMON-un bir rotası Ağdərədə orta kətdə dislokasiya oldu. Bizi Ağdərənin rəisi Gürcüstanlı Camal qarşıladı. Vəziyyətin ağır olduğunu bildirdi. OMON-un 3-cü batalyonun komandiri Şahmuradov Vidadi və yerli könüllü batalyonlar Nəzmətdin Sadıqovun rəhbərlik etdiyi ordu qüvvələri 3 istiqamətdən ermənin rus qüvvələrinin hücumunun qarşısını almışdılar. Kəşfiyyat məlumatlarına görə Ermənistan tərəfindən daxili qoşunlar və bir rus motatıcı briqada hücuma keçib Kasabet dağında hündürlük götürməli idi. Ermənilər oraya təzəcə dislokasiya olurdular. Hər axşam Tərtər batalyonunun komandiri Sərdar Həmidov, Nəzmətdin Sadıqov, Cəfər Cəfərov, Vidadi Şahmuradov və mən görüşürdük. Kəşfiyyat məlumatlarını araşdırırdıq. Sabahkı əməliyyatı planlaşdırırdıq. Bir neçə gündən sonra rəhbərlik elədiyim Aman və Vidadi Şahmuradovun rəhbərliyi altında Kasabet dağının yüksəkliyini ələ keçirmək üçün qəfil hücuma keçdik. Yüksəkliyi tutduq. Mənim həyatımdan bir nəfər ağır yaralandı. Bir nəfər, İlqar İsmailov, şəhid oldu. Bir neçə həftə döyüş davam elədi. Daxili İşlər Nazirinin tapşırığı ilə mən Qazaxa qayıtmalı oldum. Mənim nəzarət elədiyim əraziyə sərhəd qoşunları və daxili qoşunlar yerləşdirilirdi. İmir körpüsü bərpa olunmuşdu. Ermənistana dəmir yolu işləyirdi, yenidən dayandırmaq lazım idi. Bizim qrupun Gürcüstan ərazisinə daxil olması Qazaxın rəisi İsaxan Aşurova tapşırıldı. İsaxan Aşurov bir neçə gün çalışsa da bu mümkün olmadı. Biz keçə bilmədik. Aşurov belə məlumat verdi ki, sizi Ermənistana keçən bütün körpülərdə gözləyirlər. Böyük risk eləmək lazım idi. Döyüşçülərimizi itirmək istəmirdim. Qaz 66 maşının içərisində dairəvi şəkildə qumla dolu kisələrlə zod düzəltdik. Bütün icraçıları Xram çayının rana düzdüm. Bu işi görməli olduğumuzu hamısın dedim. Ən güclü silahlara silahlanmışdı. Gecə görüntüsü, RPG 7, RPG 9, SVD, arbalet bir-birimizi əlaqə saxlamaq üçün rasiyalar, səsboğucu avtomatlar. İki qrupa bölünmüşdük. Həm döyüşməli idik, həm də körpünü partlatmalı idik. Belə döyüşlərə gedəndə mən belə əmr verirdim. Məni qabağa keçənə söyəcəyəm. Qabaqda mən getməliyəm. Bu əmrə mənim rəhbərlik elədiyim OMON alışmışdı. Biz bir-birimizə ailədən dərəz idik. Belə işlə maşınla Ermənistan-Gürcüstan sərhədində qaz 66 ilə soxuldu. OMON-çular adi şəkildə növbəti qəhrəmanlıq edirdilər. Yüngül müqavimətlə sərhəddən keçdik. Birinci qrup çox yüngül şəkildə körpünün mühafizəsini yığışdırdı. İkinci dəfə idi ki, İmirin dəmir yolu körpüsünü partladırdı. Bu əməliyyatda iştirak edənlər Rüstəmov Rəhman, Həsənov İlham, Nadir, Vəliyev Babək, Məmmədov Yaşar, Gəncəliyev Allahverdi, Hüseyn, Təhsin, Şahin və mən. Sabaha axşam Moskva xəbərlərində Vremyada Gürcüstan-Ermənistan arasında olan dəmir yolu körpüsünün partlaması haqqında veriliş etdi. Şəxsin özüm qulaq astı. Əvvəllər olduğu kimi mən Bakıya məruzə etdim. Əməliyyatdan qabaq və sonrakı fotoşəkillərin bir nüsxəsini Nizami Şahmuradova və Rövşən Cavadova raportla birlikdə təqdim etdim. İskəndər Həmidov hamımızı mükafatlandırdı. 1993-cü ilin qışında Nyambriyana və Kanunaya gedən qaz kəmərini partlatmaq lazım idi. Sərhədi keçmək getdikcə çətinləşirdi. Yenə də böyük risklə Ermənistan-Gürcüstan sərhədinə qaz 66 ilə soxuldu. Xram çayının üzərində hər 10 metrdən bir qaz kəmərini minaladıq. Müqamətə rast gəlmədik. Heç kimin ağına gəlməzdi ki, çayın üzərində kəməri gəlib minalaya bilərlər. Çünki 1 kilometrlik yaxınlıqda Kirəkli Muğanlı kəndi var. Biz isə bunu gecə etdik. Briqada komandiri Sadıqov bizi qırmızı körpüdə gözləyirdi. O anda maraqlı idi ki, biz bunu necə etdik? İsa Sadıqov qürurlu zabitdir. Yəqin ki, o da öz sözünü deyə bilər. Partlayış yanğın təxminən 4-5 saat davam elədi. Kalinoda, Noyambriyanda aylarla qaz olmadı.
Bu partlayış Moskva xəbərlərində ORT1-də yayımlandı. Raportları Rövşən Cavadova, Nizami Şahmuradova təqdim etdi. 1993-1994-cü illərdə Nəyəmbriyan sərhədində Sadaqlı tərəfdə Bazar körpüsünü partladı. Əməliyyatda eyni adamlar iştirak edirdi. Rüstəmov Rəhman, Həsənov İlham, Əhmədov Nadir, Vəliyev Babək, Əhmədov Şahin, Kalinkən Şahin, Salahlı Mehman, Şəmsi, Gəncəliyev Allahverdi, Məmmədov Yaşar və mən. Bu qrup illərlə praktika ilə hazırlanmış, ağır döyüşlərdən keçmiş professional bir qrup idi. Ekstremal vəziyyətlərdə sağ qalmağı yaxşı bilirdilər. Bütün növ silah və minalardan istifadə etməyi yaxşı bilirdilər. Neçənci il olmağı yadımda deyil. Daxili İşlər Naziri Vaqif Novruzov məni qəbuluna çağırdı. Mən nazirin otağına daxil olanda Nərmanov rayonunun polis rəisi Hilal Əsədov da orada idi. Uzun illər idi ki, Hilal Əsədovla biz möhkəm dost idik. Novruzov bizim işləri yüksək qiymətləndirdi. O çox güclü kadr idi. SSR-nin Daxili İşlər Nazirində idarə rəisi işləmişdi. SSR-də ən yaxşı əməliyyatçılardan biri idi. Bizə apardığımız işləri dayandırmamağı əmr etdi. Müavini Rövşən Cavadovla müzakirələr aparmışdı. Biz Daxili İşlər Nazirliyinin əmri ilə Gürcüstan-Ermənistan sərhədində Sadoqlu kəndi yaxınlığında çayın kənarında dəmir yolunu və şose körpüsünü partlatdı. O yadımdadır ki, qış idi, əməliyyətdə iştirak edənlər ağ maskalatlarda idi. Əməliyyat nazirə məruz olunanda mənə növbəti rütbə verildi. Daxili İşlər Naziri Vaqif Novruzovun təqdimatı ilə milli qəhrəmanlığa rəsmən təqdim olundum. Bu, ikinci dəfə idi ki, mən milli qəhrəmanlığa təqdim olunurdum. Hər iki halda mən imtina eləmişdim. Hətta Cavadov əsəbləşdi ki, nəyə görə belə edirsən? Bu barədə Prezident Administrasiyasında və Daxili İşlər Nazirinin arxivində sənədlər var. Rövşən Cavadov mənə izah etdi ki, Heydərliyevin Bakıya gəlməsini təmin etmək, mühafizəni qurmaq lazımdır. Baş nazirin müavini Rəsul Qüleyevin otağında Heydərliyevin gəlməsini və mühafizəsini müzakirə edirdik. Əvvəlcə Rəsul Qüleyevin mühafizəsini təmin etdik. Sonra Etibar Məmmədovun mühafizəsini təmin etdim. Mustafayev Şahin, Ömərov Valeh və başqaları ilə birgə. Rəsul Qüleyevi Naxçıvana yola saldıq. Özü qayıtdı, lakin Heydər Əliyev gəlməmişdi. İkinci dəfə getdikdən sonra Heydər Əliyev gəldi. Naxçıvana bütün kəşfiyyat rotası Rəsul Qüleyev ilə birlikdə getmişdi. Rotaya İlqar, Raqday və başqa zabitlər daxil edilər. Rövşən Cavadov ilə mən Heydər Əliyevi aeroportda qarşıladıq. Nizami Şahmuradov bütün OMON qruplarına rəhbərlik edirdi. Bina aeroportu, Bina kəndi, aeroport yolu, prezident aparatına qədər OMON'un nəzarəti altında idi. Bu barədə çəkilişlər də var və orada hər şey aydın görünür. Heydər Əliyev aeroportun qabağına yığılmış cəmaatla görüşmək istədi. Bu, çox təhlükəli idi. Ona görə ki, orada izdiham və çaxnaşma var idi. Hər şey ola bilərdi. Əsas cavabdehlərdən biri mən idim. Bu işin ötəsindən çətinliklə də olsa gəldi. Sonra Heydər Əliyev o vaxtki Brejnevski qastıqoy deyilən binaya gətirdik. Orada o, prezident Əbülfəz Yedisbəy ilə görüşdü. Bir müddət biz Heydər Əliyevin mühafizəsini təşkil etdik. Özü ilə Naxçıvandan gəlmiş mühafizəçilər də var idi. Müşfiq, Azər, Özbək və bir neçə nəfər. Ancaq əsas ağırlıq bizə düşürdü. Sabahı gün Heydər Əliyevi Gəncəyə apardıq. Sürət Hüseynovla görüşəndən sonra Bakıya qayıtdıq. O vaxt Heydər Əliyev qardaşı Cəlal Əliyevin elində qalırdı. Onu oradan parlamentə aparıb gətirirdik. Heydər Əliyev parlamentə sədr seçildikdən sonra mən bir müddətdə Bakıda yaşadım. Əsas xüsusi qüvvə ilə Cənub mehmanxanasında qalırdıq. Biraz sakitçilik yaranmışdı. Mən Qazaxa qayıtdım, çünki sərhəddə vəziyyət pis idi. Qazaxda döyüşlər gedirdi. Mən gəh Qazaxa, gəh də Ağdərəyə gedirdim. Ağdərədə Kasibet yüksəkliyində və Qlobusun ətrafındakı yüksəkliklərdə işlər aparırdı və tez-tez döyüşlərə girirdi. İsa Sadıqov da Ağdərəyə köməyə gəlirdi. Dəfələrlə birlikdə əməliyyatlar hazırlayırdıq. Nəzməddin Sadıqov da çox vaxt orada olurdu. Tez-tez görüşürdük. Onu da bildirim ki, Ağdərənin alınmasında iştirak etmişdik. Nəzməddin Sadıqov bu əməliyyatları yaxşı bilir. Yəqin ki, onların hamısını deyən. 1992-ci ildə yazıya Ağdərədə hücumlar idi. Ərazini tutmaqda OMON iştirak edirdi. Biz tuturduq və orduya təhvil verirdik. Səhər yenə hücum edirdik. Elə olur ki, gündə bir və ya bir neçə kəndi azad edirdik. Ən ağır drambon və çıldıran döyüşləri oldu. İtkilər çox olmuşdu. Vaqauz istiqamətində Kəlbəcər yolunu açmaq lazım idi. Gecədən Rövşən Cavadov, Nəzməddin Sadıqov və mən əməliyyatın gediş planını hazırlamışdıq. Gözlənilmədən gecə hücum etdi. Günortaya kimi döyüşlər davam etdi. Günorta hündürlüyü götürdük. Hündürlük həm Sərhəng gölü ətrafında dolanıb gedən yola, həm də yaxın kəndlərə nəzarət edirdi. Bu barədə Azərbaycan televiziyasında məlumatlar da getmişdi.
Yadımdadır ki, ermənilər Caqauz istiqamətindən KAMAZ maşınları ilə ərzaq və sursat çatdırmaq istəyirdilər. Onları meşədə pusquya saldıq. KAMAZ-ın qoşqusunda olan iri saplı 14,5 mm'lik KBT-ni götürdük. Sonradan həmin plomyet bizə çox kömək etdi. Hara lazım olanda öz təkərləri üstündə aparardıq. Bütün Respublika OMON-u həmin dövrdə 3 aydır ki, Ağdərədə idi. Rəhbərliyi şəxsən Rövşən Cavadov özü edirdi. Daxili İşlər Naziri Həmidov da tez-tez gəlirdi, Mahir Cavadov da. Hərdən bizə qoşulub, onlar da vuruşurdular. Ağdərənin alınmasında Orta Kənd, Kasabet, Pagasamel, Arqunamer, Dorşanlı, Drambon, Çıldıran, Vaqauz, Düz Fərrux dağına kimi gedib çıxmışdıq və Kərbəzər yolunu açmışdıq. Həmin komandirovkada böyük itkilərimiz olmuşdu. Şahmurov Vidadi, Şahmuradov Nizami, Cəfərov Cəfər, Rafət, İlqar, Makedon, Adil, Rövşən, Vüqar Kandagar, İbrahimov Əvəz və bütün OMON-çular qəhrəmancasına döyüşmüşdülər. Cəfərov Cəfər gözümüzün qabağında bir əməliyyatda ermənilərin iki texnikasını sıradan çıxartdı. Ağdərədə daxili qoşun da var idi. Tərtər, Yevlax, Gəncə könüllü batalyonları da var idi ki, onlar da yaxşı döyüşürdülər. Tərtər batalyonuna Sərdar Həmidov rəhbərlik edirdi. Artilleri bataryası və toplara, BM-21-lərə Kolya Kamarov rəhbərlik edirdi. Onun artillerisi bizim yanımızda olurdu. Biz döyüşə girəndə o bizim yanımızda olurdu. Magomed Dağıstanlı zabit idi. O artilleri bataryasını kvadratları ötürürdü. 1993-1994-cü illərdə Füzuli Arazboyu ermənilər hücuma keçmişdi. Bizi təcili ora atdılar. Beyləqanda İcra Hakimiyyətinin otağında Rəsul Quliyev, Sürət Hüseynov, Nəzmətdin Sadıqov və Rövşən Cavadovun iştirakı ilə müşavirə gedirdi. Mən Amana rəhbərlik edirdim. Arazboyu döyüşlərə atıldıq. Qazaqlar kəndində erməni qüvvələrinə rast gəldik. Onları çıxarandan sonra kənd Horadizə daxil olduq. Kənd Horadizdə yüngül qüvvəyə rast gəldik. Mustafayev Şahin tərəfindən ermənilərin oğazı vuruldu. İçərisində 3-4 nəfər əsgər var idi ki, onların da hamısı ölmüşdü. Bu barədə çəkilişlər var. Orada aynısı müxbiri Mir Şahinlə rastlaşdıq. Arazboyu kəndlərdə OMON-un komandir batalyonu Vidadi Şahmarov vuruşurdu. Kənd Horadiz istiqamətində biz müdafiəni qurmuşduq. O vaxt erməni və rus hərbi birləşmələrinin qarşısı alındı. Yüksək rütbəli rus hərbiçilərini əsir götürmüşdük. Onlar hətta Azərbaycan televiziyası vasitəsilə öz döyüşçülərinə müraciət etmişlər ki, biz haqsız müharibəyə qarışmışıq və düz etmirik. Qara polkovnik Fətullah Hüseynov da orada idi. O bizim səngər dostumuz idi. 1988-ci ildən bu yana onunla çox döyüşlərdə olmuşduq. Bu barədə çəkilişlər də var. Nəzməddin Sadıqovla Rövşən Cavadov kənd Horadizə gəldilər. Mənim yüksəkliklərdəki raşotlarıma baxdılar. Elə orada Rövşən mənim Qazaxa getməli olduğumu dedi. Mən Qazaxa qayıtdım. Bir aydan sonra isə təzə əməliyyatı hazırlamağa başladım. Ermənistanın sərhədlərində və daxilində baş verən partlayışların hamısı bizimlə bağlı idi. Mən və mənimlə bağlı olan şəxsi heyətlə. 1992-1993-cü illərdə Stepanovanda da əməliyyat keçirmişik. Dəmir beton konstruksiyalı bir körpünü sıradan çıxarmışıq. Nöyənberiyanda körpülər. Bu əməliyyatlara görə milli qəhrəmanlığa layiq görülmüşdüm. Təqdimatda belə yazılmışdı ki, Ermənistanın daxilində və sərhədlərində apardığı məxfi əməliyyatlara görə milli qəhrəmanlığa təqdim olunsun. O vaxt yenə mən imtina elədim ki, nə vaxt İrəvan xanlığına bayraq taxsaq, mən də hamı ilə birgə milli qəhrəman olaram. Mən heç vaxt bunları yazmazdım. 24 ildir ki, mən 1995-ci il mart hadisələrinə görə dövlət çevrilişinə cəhdə görə günahlandırılmışam. Ölümə məhkum olmuşam. Hələ də siyasi məhbus kimi yaşayıram. Bir çox məxfi əməliyyatların gedişini yazdım. İndiyə qədər açmırdıq. Biz danışmaqla yox, işimizlə, əməlimizlə göstərmişik. Ondan çox məxfi əməliyyatlar yerinə yetirmişəm. Çoxunda da həm icraçı və həm də rəhbərlik etmişəm. Bunların hamısı dövlət sirridir. Ona görə açıram ki, bu əməliyyatda iştirak edən OMON-un hamısının haqqı yeyilir. Bir də mənim gələcək nəslim fikirləşməsin ki, biz zamanında əlimizi əlimizin üstünə qoyub oturmuşuq. Mən çox məsuliyyətlə deyirəm. Allahın hökmü Peyğəmbərin izni ilə mən, mənim rəhbərlik etdiyim şəxsi heyət, Azərbaycan OMON-un vətən üçün etdiklərini heç bir şəxsi heyət etməyib. Bunu ermənilər də yaxşı bilir. Gürcüstan və Rusiya kəşfiyyat orqanları da. Eləcə də Azərbaycanın Daxili İşlər Nazirləri, Müdafiə Nazirləri, həmçinin o dövrdə prezident olmuş şəxslər də. OMON gəldi, qaç. 1990-cı illərdə ermənilər və ruslar bizi Əsadovun bandası adlandırırdı. Heç vaxt yadından çıxmaz.
biz ermənilərin kənd yaxud qəsəbələrinə hücum edəndə bir-birinə qışqıraraq Oman yekala, yəni Oman gəldi deyir və panikaya düşürdülər. Elə olurdu ki, müqavimətsiz istəyimizə çatırdıq. Çünki bizi yaxşı tanıyırdılar. Sabahını düşünən oğul qəhrəman olmaz. Biz Omançılar düşünmürdük. 1990-92-ci illərdə Omanın çox böyük uğurlu əməliyyatları olmuşdur. Onlara misal kimi Çaykən, Mələş, Erkəs, Buzlu, indi də bu ərazilər Azərbaycan dövlətinin nəzarəti altındadır. Marquşavan, Mardakert, Marquşavan indi bizim nəzarətimizdədir. Gədəbəy, Başkənd, Başkənd indi bizim nəzarətimizdədir. Əməliyyatlarını sadalaya bilərəm. Belə uğurlu əməliyyatlardan biri də Qazax, Noyambriyan, İzevan istiqamətində Askipar əməliyyatıdır. Bu əməliyyat Ruslarla birlikdə hazırlanmışdı. Gəncədə yerləşən Desant Diviziyanın komandiri Şərbakovun 1-ci batalyonu, Bakıdan və başqa yerlərdən gəlmiş Rus hərbi birləşmələri vardı. İl dəqiq yadındadır, 1991-ci il idi. Yazın axırları idi, bir sözlə isti vaxt idi. İzevan Noyambriyan istiqamətində sərhəd boyu çox böyük dislokasiya vardı. Yerevandan, Razdandan, Dilizandan, Kirovkadan bütün yerli polislər sərhəddə köməyə gəlmişdilər. Bir həftə Ruslar və biz kəşfiyyat məlumatları əldə etməyə başladıq. Həmin qruplara yerli Əskipara özrü müdafiə dəstəsindən bələdçilər hazırlanmışdıq. Həmin bələdçilər həm vuruşurdular, həm də kəşfiyyatla bağlı əvəzsiz xidmət edirdilər. İsey Bəxtiyar, Nuri Babasəli, Əliyev Fəzail, Cəfərov Əli, Əskerov Müslüm və başqaları. Kəşfiyyat məlumatları tam toplandıqdan sonra Rusların hərbi birləşmələrin ştabında generallar tərəfindən müzakirə olunurdu. Rəhmətlik Əsədov, Qayıbov birbaşa orada iştirak edirdi. Kartelin korpusu yaradılmışdı. Balaca fərli, barxudarlı, yuxarı və aşağı Əskipara istiqamətində əməliyyatlar keçirməliydik. Mən və rəhbərlik etdiyim Amon Əskipara istiqamətində qrupa daxil olmuşduq. Heç yadımdan çıxma, Rus səhrə komandirlərindən Zaytsevno vardı. Kroşka, Reznikov bunlar bizimlə bir istiqamətdə döyüşürdü. Çox güclü texnikalar vardı. Sərhədi boyu dağ hündürlüklərində, meşəliklərdə, yaşayış məntəqələrində döyüşlər gedirdi. Tək Əskipar istiqamətində 43 nəfər əsir götürdük. Ölənlərin sayı çox idi. Əsirlərin çoxu polis işçiləri idi. Hətta orada Noyambriyanın ikinci katibinin oğlu polis zabiti yaralı olaraq əsir düşmüşdü. Onu Qazaxın xəstəxanasına yerləşdirdik. O biri əsirləri polis şöbəsinə gətirdik. Ermənilərin frontu darmadağın edilmişdi. Ermənilərə məxsus olan hərbi sursatları, top, hərbi texnika və digər hərbi sursatları gətirib Əskiparaya yığmışdıq. Ermənilər tərəfdən götürdüyümüz əsirlər Qazaxda polis şöbəsinə dindirilirdi. Məni polis şöbəsinə çağırdılar. Karlen adında əsir Kirovkanın nəsanlik qayısı məni tanımışdı. Deməli, bunun babası Avak, Kirovkanın Həmzə Çimən kəndindən mənim atamla bir yerdə vətən müharibəsinin iştirakçısı idi. Faşistlərə qarşı vuruşmuşdular. Səhv etmirəmsə, Avak Sovet İttifaqı qəhrəmanı idi. Mənim atam uzun illər Qazaxda milisdə pasport idarəsinin rəisi işləmişdi. Bu Karlengillə bizim ailənin əsəri vaxtı yaxşı münasibəti olmuşdu. Həmişə gediş-gəlişimiz olmuşdu. Onların bir qohumları vardı, Əmirbek. Mütəmadi olaraq bizə gəlib gedirdi. Əmirbek Kirovkada tədarük idarəsinin rəisidir. Hər ildə bizim ailə müharibəyə qədər Dilizan idarəsinə yaylağa gedirdik. Gediş-gəlişimiz həmişə vardı. Qazaxda polis şöbəsində mən Karlenin döyülməsinə, incidilməsinə yol vermədim. 43 nəfər əsiri Gəncəyə həbsxanaya göndərdik. Bir neçə vaxtdan sonra SSR prokuroru həmin əsirlərin Ermənistana qaytarılması haqqında qərar verdi. Biz də onları qaytardıq. Həmin vaxt Əsədov, Qayıbov da Qazaxda idilər. Əli Ömərovun döyülməsi 1993-95-ci illərdə sapı özümüzdən olan baltalar da var idi. Azərbaycandan Ermənistana böyük neftdaşıma şəbəkəsi yaratmışdılar. Bu şəbəkənin əsas oyuncuları Gürcüstan şirkətləri idi. Elə olurdu ki, bir gecədə 80-100 ton yanacaq tuturduq. Bu barədə çəkilişlər də var. Ermənistana gedən 100 tonlarla benzin səviyyarka tutmuşduq. Ağac qutsuz, ikid düşmənsiz olmaz deyiblər. 1994-cü ilin oktyabrında sırf təsadüf nəticəsində mən Mahir Cavanovun evində çörək yiyirdim. Özüm də idman paltarımda idim. Qazaxa qayıtmalı idim. İki maşın amonçu idik. Hamımız silahlı idik. Mahir xahiş etdi ki, onu da yolüstü Respublika prokurorluğuna düşürək. Mahiri düşürəndə prokurorluğun ətrafındakı 7-8 nəfər hərbiçi onu həbs etmək istədilər. Mahir isə müdafiə olunurdu. Biz də məcbur olub oradakı hərbiçiləri tərk silah etdik. Prokurorluğa daxil olduq. Oradakı mühafizəçiləri tərk silah etdik. Bu hadisədə baş prokuror Əli Əmirov da xəsarət yetirmişdik. Etiraf edirəm ki, mənim xətalarım olub. Bu da bir xəta idi. Allah bilir ki, mən bu yazılarımla heç kimdən heç nə umuram. Bizə nə maşın lazımdır, nə ev, nə də yardım. Sadəcə olaraq biz öz borcumuzu yerinə yetirmişik. Mən Əmirəsonov Elçin Səmədoğlu 1961-ci ildə Qazaxda anadan olmuşam. Tək atam anamın yox, elimin oğlu olmuşam. Baxmayaraq ki, atam Daxili İşlər Nazirliyində yüksək vəzifə sahibi olub. Mən Tərəkəmə bəylərin oğlu övladı kimi böyümüşəm. Nənəmin ətəyindən tutmuşam, 7 arxadan donanlarımın bayatlarına qulaq asmışam.
İməkləməmişdən əvvəl atın belində böyümüşəm. Qarayazıda, Tursuda, Dağda aranda formalaşmışam. Türk oğluyam. 7 arxadan dolananım da türkdür. Şıxlı tayfasındanam. Şıxlı tayfası çox böyük tayfadır. Şamaxıda, Qarabağda, Cənubi Azərbaycanda, Gürcüstanda, Türkiyədə də var. Qazaxda ona yaxın kənd Şıxlılardır. Çox tarixi şəxsiyyətlər yetişib Şıxlı kəndindən. Əliyağa Şıxlinski general, Giyasbəy Şıxlinski general, Əmir Aslan, Şahmar bəy, Cahandar ağa, İsmail Şıxlı, Osman Sərvərli, İsa Hüseynov. Çox yazmaq olmur. Allah qismət edər, yazarım. Bir onu deyə bilərəm ki, 1970-ci illərin axırlarında Daxili İşlər Naziri Arif Edirov və müavini Kazımov öldürüldükdən sonra onlara yaxın yüksək rütbəli zabitlər işdən çıxarıldı, yaxud həbs olundu. Mənim atam, atamın dayısı oğlu Kazımov Yaqubu, hər ikisi Daxili İşlər Nazirində yüksək rütbəli zabitlər idi. Ali Məhkəmənin hakimi Mansur İvayev mühakimə edib Digitaqla göndərmişdi. 1997-ci il həmin hakim Mansur İvayev məni də mühakimə edib ölmə hökmü çıxardı. Mənim ondan hakim kimi imtina etməyinə baxmayaraq. Rövşən Cavadov 20-ci əsrdə yetişmiş Türk dünyasının qəhrəmanıdır. Nizami və Vidadi Şahmuradovlar OMON'un yüksək rütbəli ən qürurlu vətənpərvər zabitləri idi. Yazıda adları çəkilən OMON döyüşçüləri, kəşfiyyatçıları, səhərə komandirləri faktiki qəhrəmanlardır. Qaldı mənə, qartalı vuran ox öz ləyindən düzəlir. 24 ildirdi ki, cəza çəkirəm. Qaradan o tərəfə rəngi yoxdur. Vətən sağ olsun. Kişinin başında iş olar. Bir işə yanıram ki, anamı dəfn edə bilmədim. Uzun illər bacılarımı, onların övladlarını, qardaşımı və övladlarını, qohum əqrəbamı, dostlarımı, öz övladlarımı və minlərlə məni gözləyən insanları intizara saxladım. Bu uzun illərdə onlara çox əziyyətlər verdim. Ey sirli, tilsimli dünya! Sənin sinənin üstdən mənim də izim qaldı. Yurdumu sevdim, qorudum, həm də qorundum. Eldən ötürü ağladım, ağlatmadım. Sevdim, sevildim, yaşadım yaşatmaq üçün. Ac da qaldım, qoyat da yedim, bal da. Haram tikə kəsmədim. Xəyanət çox gördüm. Tez-tez yandım. Heç vaxt yandırmadım. Mən sadiq oldum. Mənə də sadiq olanlar oldu. Ölümə məhkum olundum. Sınmadım. Ölümün qapısını təpiklə döyməyi bacardım. Tək mənim yurdum yaşasın. Mənim harada olmağım vacib deyil. İnsan böyüyür beşikdə, məzarda yatmaq üçün. Qəhrəmanlar can verir, yurdu yaşatmaq üçün. Əmir Əsonov Elçin, Səmədoğlu, 2020-ci il, 18 fevral. Allah kəsin günahlarımızdan. Mən heç kimin haqqına girə bilmərəm, indi yadıma düşdü. Yazmağa qərar aldım. 1993-cü ilin axırları idi. Moskva xəbərlərində belə bir məlumat getdi ki, Gürcüstandan Ermənistana gedən qaz kəməri Qardıbani rayonu ətrafında partladılıb. Doğrusu mənə maraqlı gəldi, həm də sevindim ki, bizdən başqa kimlərsə də var. Partlayış da Ermənistan sərhədindən çox aralı idi. İsa Sadıqovla görüşdük. Söhbət əsnasında bildirdi ki, mənim bir qadamın kəşfət qrupu idi. Səhv etmirəmsə 1994-cü illərin soyuq ayları idi. Onlar Gürcüstanda Ermənistana gedən dəmir yolunda partlayış etmişdilər. Sağ olsunlar. 1992-ci ildə Bakıda Qazax ziyalıları tərəfindən Qazax cəmiyyəti yaradılmışdı. Orada Vidadi Babanlı, Vaqif Səmədoğlu, Yusif Səmədoğlu, İsmail Şıxlı, onun oğlu Elçin Şıxlı, Müsrət Kəsəmənli, İsa Hüseynov, Hüseyn Arif, imkanlı şəxslərdən Etibar Nəsibov, Akif Səməd və bir çox şəxslər var idi ki, onlar tez-tez yığıncaq edir, Qazaxın və ətrafın mühafizəsi haqqında öz ziyalı məsləhətlərini verirdilər. Hərbi texnikaların alınmağına köməklik edirdilər, maddi cəhətdən yardımlar göstərirdilər. Bildirmək istəyirəm ki, Daxili İşlər Nazirliyində İdarə Rəisi Ələkbər adlı polkovnik bizə çox köməklər elədi. Onun əslən Ermənistanda olanın yaxşı bələdçiləri var idi. Bizim Ermənistana keçməyimizə və orada gizli hərəkət etməyimizə çox köməklik edirdi. Partlayıcılar partlayıcı mexanizmlə əldə olmasında çox köməklər olub. Скажи, если бы мог я сквозь время вернуться назад и все изменить, разве снова хотел бы прожить эту жизнь? 25 лет назад я
Не поверил бы сам, если б кто-то сказал: посмотри в небеса, там Создатель смотрит прямо в глаза. И слышны голоса тех людей, тех ребят, что давно нету с нами. Командир, прости нас, брат, но мы сами не знали. Здесь так темно, как в кабинах тяжелых военных горящих машин. Я видел, как тысяча одна пуля забирала тысячу одну жизнь. Матеря на могилах, сыновей, что так хотели дожить до старости. Четыре холодных стены — это все, что осталось мне. Я верю, я верю, я верю, я верю. Посмотри на меня, что ты видишь в моем отражении? Это тот самый я, с кем судьба сыграла, но судьба сыграла на опережение же. Зачем мне эти стены? Верните назад, что когда-то забрали верного друга Грома, брата. Верните назад наши земли, прошедшие войны Афгана. Я брал три высоты за день, я помню нытье и боль моих ран. Скрывались и грызли меня до костей. Я солдат, что жалеет о станок без боя земель, без воли людей на века. Оставит историю моего имени где-то в бетонной стене. Десятки подвигов боевой славы представлен к награде, но не взявший ее. Командир роты ОМОНа и чина Мирослана в казахский район. Я, наверное, не узнаю этот мир, но я уверен, скоро все закончится. Бог прощает, но всегда молчит. Надеюсь, и меня простит, если получится. Это небо без намека на двери багустанской крытой тюрьмы. Я храню в себе все, во что верил, что однажды мы станем освобождены. Эта память не даст нам покоя здесь, в чужом городе. И однажды я стану счастливее, чем любой другой в этой комнате. Эта память не даст нам покоя здесь, в чужом городе. И однажды я стану счастливее, и однажды я стану счастливее, чем любой другой в этой комнате.